Harvard, MIT. Azərbaycandan baxanda dünyaca məşhur bu universitetlərdə oxumaq xəyal kimi gələ bilər. Amma ABŞ-ın top universitetləri tələbələrin təhsil haqqını, hətta xərclərini də qarşılaya bilir. Dünya reytinqlərində birinci olan ABŞ-ın Massachusetts Texnologiyalar İnstitutunun, MIT-nin məzunu Tural Bədirxanlı deyir ki, universitetlər ehtiyaca uyğun maliyyə yardımı ayırırlar. Amerikada bəlkə bir 5-6-7 universitet var ki, onlar need blind admissions istifadə edirlər. Bu o deməkdir ki, tələbələri application götürüb onları qəbul edəndə, onları qəbul eləyəyimi, eləməyəyimi qərarı verəndə onların iqtisadi maliyyə vəziyyətinə baxmırlar, fikir vermirlər. Yəni, kim milyonu da varsa, başqasının heç bir pulu yoxsa onlar eyni müqayisə olunur. Buna need-based, buna need-blind admissions deyirlər və qəbul elədikdən sonra bu tələbələrə need-based scholarship verir. Bu deməkdir ki, hər tələbənin ehtiyacına görə ona əlavə kömək göstərir. ABŞ-ın başqa bir nüfuzlu universiteti Harvard öz saytında yazıb ki, az gəlirli ailələrin övladlarına təhsil haqqında güzəşt eləyə, hətta onları ümumiyyətlə təhsil haqqından azad eləyə bilər. Universitet xarici tələbələri yerli tələbələrlə bərabər tutduğunu deyir. Bizim tələbələrimizin 70%-i hansısa formada maliyyə yardımı alırlar və belə yardımın 60%-i ehtiyaca əsaslanan yardımdır. Onlar ildə ortalama $12,000 təhsil haqqı verirlər. 20% tələbə isə ümumiyyətlə heç bir pul ödəmir. Özü də Harvardda universitetin yardımı ilə təhsil almış Bəxtiyar Hacıyev deyir ki, xaricdə oxumaq istəyənlər yaxşı olar ki, ilk növbədə qəbul olunmaq barədə düşünsünlər, daha sonra maliyyə yardımı axtarsınlar. Tələbə üçün ilk növbədə hədəf öz istədiyi universitetdən qəbul almaqdır. Onu maliyyə ikinci dərəcədə düşündürməlidir. Bir çox hallarda bizdə son 4-5 il ərzində yüzlərlə tələbə görmüşük ki, onlar sadəcə olaraq düşünürlər ki, təqaüd tapa bilməyəcəklər və universitetlərə müraciət etmirlər. ABŞ-ın nüfuzlu ali məktəblərindəki need-based, ehtiyacı əsaslanan maliyyə yardımları ixtisaslara görə fərqlənir. Müxtəlif ixtisas proqramları üçün ayırmalar müxtəlif məbləğdə olur. Üstəlik, bu universitetlərə qəbul başqa universitetlərlə müqayisədə daha rəqabətli ola bilir. Təcrübəli məzunlar deyirlər ki, məsələn, Harvard qeyri-hökumət təşkilatlarında çalışan şəxslərə daha asanlıqla maliyyə yardımı eləyə bilir. Çünki belə şəxslər daha az gəlirli sayılır.